Prezident İbrahim Reisi ve Xarici İşler Naziri Hüseyin Əmir Abdullahyanın İranda helikopter qəzası nəticəsində həlak olmasının açıklamasından sonra hükümetin idarə heyəti birinci vitse prezident Məhəmməd Moxbirin sədrliyi ilə iclas keçirilib və bununla bağlı müəyyən kadrlar da var. İmkan düşən kimi düşünürəm ki bunu sizinlə bölüşə biləcəyik. Bax elə həmin fövqəladə iclasdan olan kadrları nümayiş etdirək və vurğulanıb ki İran konstitusiyasına görə 50 gün ərzində İranın yeni bir prezidenti seçilməlidir və hazırda yeni prezident seçilənə qədər birinci vitse prezident Moxbir İran prezidentinin səlahiyyətlərini icra edəcək.